2 il əvvəl araşdırmaçı jurnalist Əfqan Muxtarlı Balakən rayon məhkəməsinin hökmü ilə 6 il azadlıqdan məhrum edildi. Əfqan Muxtarlı niyə və necə həbs edilib? Əfqan Muxtarlı kimdir? Müdafiə Nazirliyindəki yeyinti, korrupsiya halları barədə 5 hissəli araşdırma yazısının müəllifidir. Təqiblərdən sonra 2014-cü ildə jurnalist Azərbaycanı tərk edib Gürcüstana köçür. Burada o, İlham Əliyev və onun ailəsi barədə araşdırmalar yazır. Araşdırmalarda məlum olub ki, bank sektorundan turizm sektoruna qədər bir çox sahələr Əliyevlərin nəzarəti altındadır. Jurnalist Azərbaycanda necə peyda olub? 2017-ci ilin mayın 29-unda Əfqan Muxtarlı Gürcüstan və Azərbaycan xüsusi xidmət orqanlarının birgə əməliyyatı ilə Tbilisi-də evinin yaxınlığında oğurlanaraq Azərbaycana gətirilib. Ona qarşı qaçaqmalçılıq, hakimiyyət nümayəndəsinə qarşı zor tətbiq etmə və dövlət sərhədini qanunsuz keçmə ittihamları irəli sürülüb. Hansı hökm oxunub? Araşdırmaçı jurnalist 2018-ci ilin 12 yanvarında 6 il müddətinə azadlıqdan məhrum edilib. 16 saylı cəza çəkmə müəssisəsində saxlanılır. Beynəlxalq İnsan Haqları Təşkilatları Əfqan Muxtarlının həbsinin siyasi sifariş olduğunu elan edib.